Bir daha değerli dostlarımı, güzel Azerbaycanımı, güzel xalqımı, milletimi hoş gördüm. Çok qalmaqallı, təzadlı bir dünyamızda Xudadan arzu eləyirəm Allah sizlərə gözəl, xoşbəxt günlər qismət eləsin, şad günlər qismət eləsin. Dünya dedim, dostum getməyi vaz yadıma düşdü. Çox məclislərdə, çox şad günlərdə görüşmüşük. Söz xirdar idi. Yazırdı ki, bu dünyamız qorxulu bir tamaşa, insanları salıb qorxu talaşa. Zalimına cahar qoşa, şeş qoşa, yetiminə dubir verən nərdi var. Bu dünyanın gör nə boyda dərdi var. Çətin yoldu keçdiyimiz bax bu yol. İstəyirsən bala prokuror ol, nazir ol. Ölüm gəlir, eyvaz qardaş hazır ol. Yaranmışıq bir gecədə öldü var. Bu dünyanın görünə boyda dərdi var. Bəli, bu dünyanın özündən də böyük dərdi var. Amma Allah Teala bizi faili muxtar yaradıb. Allah istəməz ki, bəndəsi zərrə qədər çətinlikdə olsun, zərrə qədər çətinlik çəksin. Allah istəməz bəndəsinə zərrə qədər xətər toxunsun. Allah bəndəsini çox sevir. Allahın bəndəsinə məhəbbəti sonsuzdur, böyükdür. Amma hər bir ixtiyarı özümüzə verib Allah Teala. Əməl dəftərimiz, qardaş, özümüzdədir. Bəxtəvər o insanın halına ki, o əməl dəftərinə xeyrül, xeyrül, xeyrül əməllər yazır. Allah Teala bizə də o xeyrül əməl dəftərinə o gözəl yaxşı əməlləri yazmağı qismət eləsin inşallah. Xudadan arzu eləyirəm Allah hamını qorusun, Azərbaycanımızı qorusun, Allah dünyamızı qorusun. Gözəl bir neçə il bundan öncə yazmışdım bu şeiri. İstəyirəm bugün bu şeiri sizlərə ərmağan eləyim. Bu dünyaya nə verib yaratmışıq? Bu dünyanı bu kökə biz salmışıq. Bəli, dünyamızı bu kökə salanlar, Allah onların bəlalarını versin. O virusu yaradıblar, yayıblar bütün dünyaya. Qırğın silahı yaradıblar. Allah onların tezliklə bəlasını versin inşallah. Deyirsən ki, dövlət məndə, bala din məndə. Bu dünyaya işıq saçan nur məndə. Qardaş, şeytan məndə. İblis məndə, cin məndə. Bu dünyaya nə verib yaratmışıq? Bu dünyanı bu kökə biz salmışıq. Bunlar qorxmur axirətin odundan. Çıxarıblar Quran kitab yadından, hər vəkil də deyir millət adından. Maşallah. Bu dünyaya nə verib yaratmışıq? Bu dünyanı bu kökə biz salmışıq. Kağız üstə qanun yazıb pozurlar. Yazanlar da bu qanunu pozurlar. Zadələr də yollarını azırlar. Bu dünyaya nə verib yaratmışıq? Bu dünyanı bu kökə biz salmışıq.
Bu milletin çox yerində dərdi var, dağ başında çaqqalı var, qurdu var. Xalqımızın darda neçə yurdu var. Xudadan arzu edirəm, o gedən torpaqlarımız inşallah qayıtsın. Qarabağımız qayıtsın, bu qaçqınlarımız inşallah qayıtsınlar. Bir gedək Qarabağı seyr eləyək, gəzək. Bəli, heç kimə inanmaq lazımdır. Gəlib gedir sülh məramlı qonaqlar. Yalan deyib bizdən nəsə umurlar. Hamısı yalan deyib bizdən Azərbaycandan nəsə umurlar. Ala, erməni üçün çalışırlar o cındırlar. Bu dünyaya nə verib yaratmışıq? Bu dünyanı bu kökə biz salmışıq. Türkün Türkdən başqa bir dostu yoxdur. Ala BMT-dir, ala bu Avropadır. Bunlar qardaş hamısı loxdur. Xristiyan dünyası üçün çalışırlar. Onlar istəyirlər elə müsəlmanı boğsunlar, öldürsünlər. Bugün Azərbaycanımız maşallah biraz inkişaf edir. Onların gözünə oxdur. Bu dünyaya nə verib yaratmışıq, bu dünyanı bu kökə biz salmışıq. Ola hələ çox xaqanlar yaradacaq. Çox xaqanlar yaradacaq. Çox xaqanlar yaranacaq bu xaqdan. Paşlandıraq qəlbimizi günahdan, dua edək, kömək ummaq Allahdan. Bu dünyaya nə verib, nə almışıq? Bu dünyanı bu kökə biz salmışıq. Deməginən, nə vaadə deyəsən bala? Deməginən petrolun var, qazın var. Ala, sən bu petrolla, qazla, bala, nə işin var? Habibullah. Bəli. Vəzir-i vəkil, deyinən ki, qozun var. Son nəfəsində elindən şəfqətlə tutub səslənmişdi ona. Ey dəhşətli ölüm oxu. Bu dünyaya nə verib, nə almışıq? Bu dünyanı bu kökə biz salmışıq. Təriqətlər çaşbaş salın milləti, kasıb küsub dini satır xəlbəti. Bir dəfəlik xaraba qalsın atəti. Ola bizə atət lazımdır, qardaş. Bu dünyaya nə verib, nə yaratmışıq. Bu dünyanı bu kökə biz salmışıq. Azad olsun torpaqlarım amandır, neçə ildir məndə həsrət gümandır. Ola yığışım gəlirlər qardaş, nə bilim BMT, ATƏT, nə bilim Rusiyadan sülh məramlı, Amerikadan sülh məramlı, İngiltərədən sülh məramlı, hanı elə 25 ildir başımızı alladırlar. Neçə ildir məndə həsrət gümandır. Yaralara məlhəm qoyan zamandır. Bu dünyaya nə verib, nə yaratmışıq? Bu dünyanı bu kökə biz salmışıq. Bu torpağın soy kökünə bələdəm. Üzdə gülsəm, könlüm qəmdir, sinəm qəm. Mən qudrətəm. Ala, dünya malım bala, neynirəm? Bu dünyaya nə verib, nə almışıq? Bu dünyaya nə verib, nə almışıq? Dünyada hala biz hələ nə yaratmışıq? Bu dünyanı bu kökə biz salmışıq. Dünyanı bu kökə salanlar, dünyaya virus yayanlar, Allah onların bəlasını versin inşallah. Allah tezliklə inşallah dünyamıza sülh əmnamallıq gətirsin.
Dünya insanların, dünya dövlətlərin bir-birinə mehriban eləsin, dost eləsin. İnşallah. Allah bu bəlanı da tezliklə bizim millətimizin, dünyamızın, dünya xalqlarının üstündən götürsün inşallah. Resulullah'ı sevmek, Varaka bin Nevfel gibi. Duyunca Hira Nur Dağı'ndaki geceyi, ihtiyar bir haykırışa döndü kelimeler.